Vaxtınız xeyir olsun YouTube kanalı izleyicilerim, sizi salamlayıram. Bugün ben size Sabunçu rayonu Maşağı qəsəbəsində Natarusun yaxınlığında yola yaxın super təmirli yolu asfalt olan həyət evimiz satışa çıxıb. Evin qiyməti 79 mindir, 2 sot torpaq sahəsində tikilmişdir. Xanım Türkiyəyə getdiyi üçün əşyalarıyla birlikdə satır. Özü yaşayır, neçə illərdir, yəni burada yaşayır. Super təmirlidir, gir yaşadı. Suyu, qazı, işığı daimidir. Gördüyünüz kimi həyəti tam etdaşla döşənmişdir. Həyətində gül, çiçək vs. yerləşir, meyvə ağacı da var. Həyətində belə sanitar qovşağı var, əliz yumaq üçün balaca bir hovuzu var. Burada sanitar qovşağıdır balaca. Əkin üçün belə yer qoyulmuşdur, gül, çiçək əkmək üçün. Və burada balaca bir demək, mətbəxti, yay mətbəxi, banka bağlayanda qabları yumaq üçün. Burada da belə pit minutkası, komisi və keçir evin içəri hissəsinə. Həyat tam bu cür görsənir. Təcili satılır. Koridor, evin koridorudur. Solda mətbəx yerləşir, mətbəx mebili qalır, 100 kvadrat metrdən ibarətdir. Solda belə yataq otağıdır, yataq dəsti də qalır, dairəvi qoşadaşın tikilib, slik sistemi kombidir. Evin qonaq otağıdır, zaldır bu cür. Zalda gördüyünüz oturacaqlar, qloxo, divan və televizor, xalacinik. Stolsu və hər şey qalır. Evin interneti də var. İslik sistemi kombidir. 3 ataqdan ibarətdir. 100 kvadrat metrdən ibarətdir tikili sahəsi. Evdə də belə hamamı var. Sanitar qovşağına birlikdə. Sağda belə ikinci yataq otağıdır. Dairəvi qoşadaşın tikilmişdir. Evin təhlükəsizliyi sistemi də var. Hər bir şey gir yaşadı. Türkiyəyə getdiyinə görə, yəni orada yaşamaq istədiyinə görə, ora getdiyinə görə bütün əşyaları ilə birlikdə satılır. Qiymət 79 mindir, sənəd Maşağanın köhnə bələdiyyə sərəncamıdır. Təcili satılır. Pişiklər də hədiyyədir. Pişik olan evdə deyilər, ruzu bərəkət bolulur. İnşallah kim alsa Allah xeyrin versin. Kanalımdan gələn müştəriyə indirim. Olunacaqdır. Padvalıdır. Xanım bankalarında padvala yığıb. Təcili satılır. Xudmani bir evdir. Heç bir qonşu da baxmır. Həyət də hündürdür. Ən yaxbaşı bağlı xanımlar üçün daha rahat bir yerdir. Ki, rahat gəzəcək həyətdə. Təcili satılır. Yalı acıma indirim olunacaq.